Sentyabrın 6-sında Müdafiə Nazirliyinin rəhbərliyi Azərbaycan, Türkiyə və Pakistan xüsusi təyinatlı qüvvələrinin nümayəndələrinin iştirakı ilə baş tutacaq 3 qardaş 2021 beynəlxalq təliminin keçiriləcəyi ərazi ilə tanış olub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən Yeni Avazkama verilən məlumata görə, Müdafiə Nazirinə təlimə hazırlıq prosesi və digər təşkilati məsələlərlə bağlı məruzə edilib. Təlimin yüksək səviyyədə təşkili və keçirilməsi üçün müvafiq göstərişlər verilib.